Eşməm, son sualım tamaşaçı sualıdır ki, məmurlar kifayət qədər tənqid olunur ölkə başçısı tərəfindən, amma hər gün yenə də hər hansı bir məmurun var dövləti çıxır ortalığa. Bunların gözü haçan doyacaq? Onların gözü heç vaxt doymayacaq o. Onlar, bilirsən nətərdir? Ağlında qalsın, balaca boy adamlar Allahlıq iddiasındalar ha. Ramiz Mehdiyev bilirsən, prezident olmaq istəyir. Nəinki Azərbaycan, bəlkə Rusiyanınkini istəyir o. Buna baxına görə nələr edirlər. Putin kimdir ki eləsin? Putin bu boyda boyu var. Bu təkcə Rusiyaya sığışmır. Rusiyanın xəritəsindən bir baxsan mı? Hani ön yıxsın bir o qədər yer var sənin. O torpağında ək bizlər bilir, boş diyor. Boş qalıb orada insanlar. Sən gəlib burada mənim torpağımı alıb nə qarsan? Öz torpağına bir. Apar Krasnodara köçür də erməniləri. Mənim təklifim var Putinə. Öz ermənilərini oradan Yerevandan yıxışır apar. Çox istəyirsənsə öz vətənində. Uralın bəri tərəfləri hamısı boşdur. Oralar hamısı boşdur, orada yaşasınlar. Əziz doların. Puldan da ver koy, araqdan zaten çəksinlər, sağ versinlər. Ayıbdır bunlar, ayıp. Belə şeylər eləmək, dövlət siyasətinə çevirmək olmaz bunu. Biri, mən balaca dövlətə mənim üstümə fışqırdasan sən, belə şey olmayacaqsın. Sən vicdansızsan. Sən ədalətsizsən. Sən nə deyir? Nə ay siyasət? Mən bilmirəm ki, 1818-ci ildən bəri həmişə bizim əleyhimizə geçsən. Bizim baş bilənlərimizlə sən Allah tutmuşsan. Onlar Tpoy Mongoldular çoxu. Həqiq deyirəm. Başları bəlkə alveri qarşı, biznesə qarşı. Nə alveri? Onlar bilirsən nətədir? Puldan başqa işini tanımırlar. O, məmləkət, vətən, dövlət oğlu, namus deməkdir. Torpaq gelirsə, namusumuz getdi bizim. Əsl namus o da olur. O, torpağın gedibsə, içində arvadımız da getdi, qızımız da getdi, anamız da getdi. Namus getdi o. Bunu insanlar bilməlidir. Bunlar anasını da bırakır, arvadını da bırakır. Çoxlarını tanırsan o əmrlərin hamısının arvadları nə kökdədir. Altından köçüb qaçan vardı. O nazirlər vardı, bir ikisini də çıxartdı. Onların arvadları hanı? Altındadır mı arvadı? Hərəsi üzgüçülərlə, biri üzgüçüylə, biri ilə çıxdı getdi. Ondan kişi olar mı onu sən hələ vəzifədə sağlayırsan? Onun hamısını çıxart geçsin. Arvadına gücü çatmışsa ondan nə kişi olacaq? O nə qərar verə bilər?